Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin intim görüntüləri yayılan xanım əməkdaşlarından birinin intihar etməsilə bağlı yayılan məlumatlar təsdiqini tapmayıb, oxu azın əldə etdiyi məlumata görə sözügedən iddia yalandı. Hatırladaq ki, sosial şəbəkələrdə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının iş otağında intim münasibətdə olmalarının görüntüləri yayılmışdı.